Salam, hörmətli izləyicilər. Bugünkü dərsimiz əvəzlik bölməsidir və bu dərsi həm sıfırdan başlayan, yəni hazırlığa sıfırdan başlayan müəllimlər və abituriyentlər baxa bilərlər. Əvəzlik şəxslərin, əşyaların və ya onlara xas olan əlamət və keyfiyyətləri adlandırılmadan bildirilən nitq hissəsinə deyilir. Ümumiyyətlə, əvəzlik ismi əvəz edən bir nitq hissəsidir, hansı ki, yəni ismi yerində işlənir. Əgər ismi təyin edirsə, bu təyin edicidir. Məsələn, deyək ki, my book-da, book sözündə my təyin edicidir və ona pozitiv adjektiv deyilir. Və həmin o əvəzliklər ismi təyin edirsə, bunlar sifət rolundadır, yəni təyin rolundadır. Ancaq birbaşa ismi əvəz edirsə, bunlar artıq əsl əvəzlikdir. Məsələn, mine, she, him və s. Bugünkü videomuzda biz əvəzliyin personal, possessive, demonstrative, reflexive, bir də reciprocal növünü keçəcək. Əslində, əvəzliklər özləri aşağıdakılardır. Personal şəxs əvəzliyi, possessive yiyəlik əvəzliyi, demonstrative işarə əvəzliyi, interrogative sual əvəzliyi, relative nisbi əvəzlik, conjunctive bağlayıcı əvəzlik, reflexive və yaxud self-pronoun qayıdış əvəzliyi, reciprocal qarşılıq əvəzliyi, negative inkar əvəzliyi, indefinite qeyri-müəyyən əvəzlik, bir də defining pronoun var, o da təyin əvəzliklərdir, onu burada qeyd etməyiblər. Baxaq indi, əvvəlcə şəxs əvəzliyindən başlayaq. Şəxs əvəzlikləri bir qayda olaraq ismin əvəzində işlənir, ismin yerində işlənir. Və who, bir də əgər iti deyiriksə, it əvəzliyini deyiriksə, what sualına cavab verir. Yəni, orta cinsdə. Cümlədə yalnız bu əvəzliklər, yəni şəxs əvəzliyinin adlı halı olur və obyekt halı olur. Adlı haldan indi söhbət gedir. Adlı halda olan şəxs əvəzliyi, deməli, yalnız mübtədanın yerində işlənir. Obyekt halda olan şəxs əvəzliyi isə tamamlığın yerində işlənir. İlk öncə başlayaq mübtədanın yerində işlənən əvəzlikdən. Şəxs əvəzlikləri aşağıdakılardır. I, mən, you, sən, he, she, it isə o deməkdir. She qadın cinsi üçün, he kişi cinsi üçün, it isə orta cins üçün. İti biz istifadə edirik cansız əşyalara və yaxud cinsi bilinməyən heyvanlara, bir də uşaqlara da istifadə olunur, bir yaşından kiçik uşaqlara. Cəm formaları isə we, biz, you, siz, they, onlar. Əslində, qədim ingilis dilində sən olan əvəzlik say olub. Say, yəni T-H-Y ilə yazılıb. Sonralar artıq o sıradan çıxıb və you həmçinin sənin də yerində işlənib. İndi isə obyekt halı ilə tanış olaq şəxs əvəzliklərinin. Şəxs əvəzliklərinin obyekt halı objective case adlanır, adlı halı isə nominative case adlanır. Adlı hala biz I deyiriksə, obyekt hala me deyirik. You adlı halda, obyekt halda da eynən işlənir. Ancaq Azərbaycan dilində tərcümədə you sən adlı halda olarkən deyilir. Amma obyekt halda olarkən sənə səni olaraq şəkil çalır. Eləcə də digər əvəzliklər he odur, him ona onu, she odur, her ona onu, it o, digər o obyekt haldakı it isə ona onu deməkdir və s. İngilis dilində obyekt halda şəxs əvəzlikləri həm vasitəli, həm vasitəsiz tamamlıq vəzifəsində çıxış edir. Bunlar hansılardır? Dilimizdə vasitəsiz tamamlıq təsirli kəla uyğun gəlir, vasitəli tamamlıq isə yönlü kəla uyğun gəlir. Şəxs əvəzliklərinin whom, who, kimə suallarına cavab verir. Deməli,
vasitəsiz tamamlıq olur, vasitəli tamamlıq olur. Və vasitəli tamamlıq özü iki cür istifadə olunur. Yəni, iki cür onun istifadəsi var. Birincisi, vasitəsiz tamamlıqdan əvvəl gəlir, heç bir söz onu qəbul etmir. İkincisi isə vasitəsiz tamamlıqdan sonra gəlir və sözünü qəbul edir. Buna da sözünlü tamamlıq deyilir. İndi baxaq biz hansılardır. Deməli, vasitəsiz tamamlıq kimi, nəyi sualına cavab verir Azərbaycan dilində. Vasitəli tamamlıq isə kimə, nəyə sualına cavab verir və ikisi də hər ikisi ingilis dilində whom şəklində ifadə olunur. I saw her at school. Mən onu məktəbdə gördüm. Gördünüz, onu dedi. Artıq burada olur vasitəsiz tamamlıq. İndi gəlin, biz bunun vasitəli tamamlıq şəklində də istifadə edək. Vasitəsiz kimi də istifadə edək. She gave a book to me. She gave me a book. She gave me a book deyir isə, bu artıq olur əsl vasitəli tamamlıq. She gave a book to me deyir isə, burada artıq sözönlü tamamlıq rolunda olur. Burada a book sözü olur vasitəsiz tamamlıq. Me, to me olur vasitəli tamamlıq rolunda. Deməli, obyekt hal əsasən sözönlü ilə işlənir. Sözönlü ilə işlədilərkən, əvəzliklər ingilis cümlələrində sözönlü əvəzlik kimi çıxış edir. Yəni, buna da the object of the preposition və yaxud the prepositional object, yəni sözönlü tamamlıq deyilir. Vasitəli tamamlıq vasitəsiz tamamlıqdan sonra işlənərsə to ilə işlənir, əvvəl işlənərsə heç bir sözünü qəbul etmir. He has sent this book to me. He has sent me this book. Bu şəkildə ifadə olunur. Lakin bəzi feillər var ki, birbaşa vasitəli tamamlığı qəbul etmirlər. Məsələn, explain, introduce, demonstrate şəklində. Məsələn, deyək ki, she explained the grammar rule to me. Bu şəkildə istifadə olunur. Və biz həmçinin, yəni daha yuxarı səviyyə ingilis dilində, she explained to me the grammar rule da deyə bilərik. Yəni, ancaq biz orada vasitəli tamamlığı to me şəklində istifadə edirik, biz söz önünü atmırıq. Speak və talk feillərindən sonra obyekt halda olan əvəzliklər işlədilərsə, Azərbaycan dilinə yəlik hal ilə lalə kimi tərcümə olunur. Məsələn, she spoke to him, yəni o onunla danışdı. I spoke to him, mən onunla danışdım. I talked to him, mən onunla söhbət etdim mənasında tərcümə olunur. Obyekt halda olan şəxs əvəzliyi by sözünü ilə işlədildikdə ingilis dilində xəbər məçhul növdə olur. Belə cümlələr adətən Azərbaycan dilinə feilin məçhul növündə tərcümə olunur və bizim Azərbaycan dilində məçhul növdə tərcümə olunarkən tərəfindən dediyimiz isim əvəzlik, isim və yaxud əvəzlik adlıq halda olur. Amma ingilis dilində əksinə bu obyekt halda olur. Məsələn, this book is written by him deyir isə, biz bunu obyekt halda dedik by him hissəsində. Amma Azərbaycan dilində bu adlıq halda istifadə olunur. Bu kitabı o yazıb deyə tərcümə edirik, ona yazıb deyə tərcümə etmirik. By sözünün dilimizə tərəfindən sözü vasitəsilə kimi tərcümə edilir. Bu zaman xəbər məçhul növdə olur. The money is sent by them. Pul onların tərəfindən göndərilib bu şəkildə. Obyekt halda olan əvəzlik with sözünü ilə işlədildikdə dilimizə ilə la qoşmaları ilə tərcümə edilir. I went with him. Mən onunla getdim. I agreed with us. He agreed with us. O bizimlə razılaşdı. About sözünü ilə obyekt halda olan əvəzlik dilimizə barədə, haqqında qoşmaları ilə tərcümə edilir. He has written about you. O sənin haqqında yazmışdı. From sözünü ilə obyekt halda əvəzlik dilimizə çıxışlıq halda tərcümə olunur. I got a letter from her. Mən ondan məktub aldım. Obyekt haldan sonra artikl isim gələ bilir və burada artıq obyekt hal vasitəli tamamlıq kimi olur. Yəni, kimi deyirkən vasitəli tamamlıq olur. Anar gave me the pen. Anar qələmi mənə verdi. Adlıq ilə obyekt əvəzliyi bir cümlədə eyni şəxs ola bilmir. Yalnız fərqli şəxslər istifadə oluna bilər. Adlıq halı ilə eyni şəxsi biz istifadə eləmək istəyiriksə, əgər cümlənin mübtədası ilə. Biz o zaman
qaydış əvəzliyindən istifadə edirik. I got a letter from him. Mən ondan məktub aldım. I wanted him not to tell a lie. Mən onun yalan danışmasını istəmirəm. Ancaq deyirik ki, you always think of yourself. You always think of yourselves. Bu şəkildə deyirik. Bir də ki, əgər fərqli şəxs olarsa, yenə də burada fərqli şəxs istifadə edə bilərik. Ancaq you istifadə edə bilmərik, çünki mübtədamız you-dur. Deyirik ki, you always think of them. Fərqli şəxsdir, cümlə doğrudur. İndi isə possessive pronouns, yerlik əvəzlikləri. Yerlik əvəzlikləri Azərbaycan dilinə, dilində fərqli olaraq ingilis dilində yerlik hal mənasını verən, leksif və qramatik cəhətdən təcrid edilmiş xüsusi əvəzliklər qrupu kimi istifadə olunur. Hər şəxs əvəzliyinin ingilis dilində müvafiq yerlik əvəzliyi var. Belə əvəzliyə biz possessive pronouns deyirik. Əgər bu aslı yerlik əvəzliyidirsə, possessive adjective. Əgər müstəqil yerlik əvəzliyidirsə, o zaman possessive pronoun adlanır. İngilis dilində iki cür yerlik əvəzlikləri var. Bunlar isimlə işlənən formaları, dependent form of the possessive pronouns. Bir də yerlik əvəzliklərinin isimsiz, müstəqil işlənən formaları var. Bunlar da absolute forms of the possessive pronouns olur. İsimlə işlənən yerlik əvəzlikləri aşağıdakılardır. My, your, his, her, its, our, your, their. Bunlar hamısı olur asılı yerlik əvəzlikləri. Bu əvəzliklər isimsiz işlənmir. Yəni, bu əvəzliklər olan yerdə isim mütləq şəkildə olmalıdır. Və who sualına cavab verir və bu who sualına cavab verərkən yanında mütləq ismini saxlayırıq. Yəni, o ismi biz ixtisar etmirik. Məsəl üçün, my friend is a doctor. Whose friend is a doctor olur? It is her book. Whose book is it? Yerlik əvəzliyinə sual verdikdə onunla işlənən isim sual əvəzliyi ilə qalır. Asılı yerlik əvəzlikləri özlərindən sonra artiklesiz isim tələb edir. Yəni ondan sonra artikl işlədə bilmərik. My book demirik, my the book demirik, my this book demirik, my that book demirik. Bu şəkildə yəni bunlar istifadə olunmur. Ancaq bunlardan sonra işlənə bilər sifət, sonra isim. Həmçinin say isim də işlənə bilər. Participle 1, participle 2 da işlənə bilər. Yəni feil sifət 1, feil sifət 2. Baxaq indi. My book, my interesting book, my two brothers, my coming, my written shirt. Bu şəkildə yəni istifadə olunur. İsimsiz işlənən yerlik əvəzlikləri aşağıdakılardır. Mine, yours. His, hers, its, ours, yours, theirs. Bu əvəzliklərdən sonra heç vaxt isim işlənmir və whose sualına cavab verir. Həmçinin digər o asılı yerlik əvəzliyi də whose sualına cavab verirdi. İndi gəlin bunları müqayisə eləyək. Mən deyirəm ki, deyək ki, my book is interesting. Whose book is interesting? Və yaxud mən deyirəm, this book is mine. Bu kitab mənimkidir. Whose book is this deyilir? Başlayın, whose is this book deyilir? Çünki burada mine işlətdim. Mine işlədirəmsə də yanında isim işlənmir. Whose birbaşa verilir. Əgər isimlə işlənən yerlik əvəzliyidirsə, olur my sonra isim. İsimsiz işlənən yerlik əvəzliyidirsə, onu biz veririk. İsim of həmin o sərbəst yerlik əvəzlikləri, müstəqil yerlik əvəzlikləri. Məsələn, my friend bərabərdir a friend of mine. My friends olanda da deyirik friends of mine. Və friend sözündən asılı olaraq uzlaşma xəbər tək və yaxud cəm olur. My friend, a friend of mine deyirsə xəbər tək. My friends, friends of mine deyirsə, burada isə xəbər cəm olur. One of my friend, dostlarımdan biri deməkdir. A friend of mine, həmçinin yenə də dostlarımdan biri deməkdir. Burada bir dostum olur, yəni olaraq tərcümə yazılıb. Əslində elə deyil, dostlarımdan biri kimi tərcümə olunur. One of my sister's friends, bacımın dostlarından biri. A friend of my sister's, bacımın dostlarından biri, həm də bacımın bir dostu kimi nəzərdə tutulur. Çünki mən deyə bilmirəm ki, my one friend demirəm. Deyirəm,
My one friend deyə bilirəm, bəli, o cür deyə bilirəm də, burada bu cür tərcümə olunur ki, mənim bir dostum. Ancaq a friend of mine deyirəmsə də, burada artıq dostlarımdan biri kimi tərcümə olunur və one of'un sinonim olaraq verilir. My two friends olur, two friends of mine və yaxud two of my friends bu şəkildə. He is, it's əvəzliklərinin forması hər ikisi də eynidir. Diqqətli olaq buna. This book is his. Bu onun kitabıdır. Bağışlayın, bu onunkudur. Bu kitab onunkudur. His book is on the table. Onun kitabı stolun üstündədir. Bunlar eynidir. Yəni ona görə səhv salmaq olmaz. Her onun, ona deməkdir. Obyekt halda işlənir. Və həmçinin yerlik halda da onun deməkdir. Eyni formadadır. Məsələn, her name is Anne. Onun adı Anne'dir. They gave her a book. Onlar ona kitab verdilər. Yerlik halda her ilə obyekt halda her'ün fərqi var. Çünki obyekt halda her həmişə tamamlığın yerində işlənir. Amma yerlik halda her təyin edici kimi mübtədanın tamamlığın yerində işlənə bilər. İngilis dilində yerlik əvəzliyinin iki şəkli var dedik. Birincisi sifət funksiyasında işlənənlər, əsl yerlik əvəzlikləri. İkincisi isə isim funksiyasında işlənən sərbəst, absolut formaları. Sifət funksiyasında olan yerlik əvəzlikləri cümlədə təyin funksiyasında olur və təyin etdiyi isimdən əvvəl gəlir. Məsəl üçün, this is my cat, my cat. Bu mənim pişiyimdir. Your brother is a good student. Sənin qardaşın yaxşı tələbədir. Cümlədə ismi təyin edən başqa bir söz varsa, həmin söz yerlik əvəzliyindən sonra işlənməlidir. My elder sister, my two sisters bu şəkildə ifadə olunur. Yerlik əvəzlikləri all və both əvəzliyindən sonra işlənir. Məsəl üçün, all of my friends, all my friends, both of my daughters, both my daughters. İngilis dilində öz mənasında sifət əvəzlikləri kimi hər şəxs üçün yerlik əvəzliyi işlədilir. Azərbaycan dilində isə öz əvəzliyi şəxslərə aid edilir. Məsələn, I am in my room, mən öz otağımdayam. She is in her room, o öz otağındadır. They are in their room, onlar öz otaqlarındadır. Gördüyünüz kimi burada öz olaraq Azərbaycan dilində hamısında eynidir. Ancaq ingilis dilində my room, her room, their room şəklində tərcümə olunur. On şəxsi öz mənasında istifadə olunsa da bunun tərcüməsi olur. My own, tutaq ki, room, mənim öz otağım. Amma on my own deyirəmsə də artıq bu tək başına deməkdir. Burada yəni səhv salmaq olmaz. His own flat, onun öz otağı, mənzili. Həmçinin bu da deməli her room, their room kimi tərcümə olunur. Və həmçinin digər quruluş da var, a flat of his own, bu şəkildə bəlkə kimi tərcümə olunur. Deməli, ingilis dilində bir qisim ifadələr vardır ki, onlar yerlik əvəzliyi ilə işlənir. Məsələn, have one's dinner, məsəl üçün, she had his dinner. She spent, she had her dinner. She spent her time. She does her best. Bu şəkildə istifadə olunur. Və bunlar ifadədir. Yəni, burada biz bayaq deyərsiniz ki, məsələn, ifadədir və yerlik haldır. Obyekt hal olarsa iki şəxs bir cümlədə, yəni eyni şəxs bir cümlədə işlənə bilməz. Amma yerlik hal olarsa, biz onu bir cümlədə iki şəxsi istifadə edə bilirik. Gördüyünüz kimi də bayaqdan istifadə edirik. İndi isə reflexive pronouns, qayıdış əvəzlikləri. Qayıdış əvəzlikləri ingilis dilində self, selves suffixləri artırmaqla düzəlir. Bu sonluqlar birinci və ikinci şəxslərin təki və cəmi üçün my, our, your yerlik əvəzliklərinin, üçüncü şəxsin təki və cəmi üçün isə obyekt halda olan şəxs əvəzliklərinin sonuna əlavə edilir. Məsələn, deyək ki, I, myself, you, yourself, we, ourselves. He, himself. Gördünüz, him obyekt əvəzliyidir. She, herself. Burada yerlik əvəzliyidir, həm də obyekt əvəzliyidir.
her. It itself, bu isə şəxs əvəzliyidir. Çünki yəlik əvəzliyi olarkən its olur. They themselves, burada da yenə obyekt əvəzliyinə qoşulub. Ali, feel yourself at home. Ali özünü öz evində kimi hiss elə. Dear friends, feel yourselves at home. Əziz dostlar, elə bilin ki, öz evinizdəsiniz. Xitabdan və mübtədədən asılı olaraq self təkdə və cəmdə ola bilir. Azərbaycan dilindən fərqli olaraq ingilis dilində özünü yaxşı və yaxud pis hiss etmək mənasında, özünü yaxşı aparmaq mənasında, dincəlmək mənasında olan feillər qayıdış əvəzliyi ilə işlənmir və həmçinin qayıdış əvəzliyi ilə işlənməyən feillər var ki, onlar, indi göstərəcəm, onları indi izah elədikcə. Həmçinin birləşmələr var ki, məsələn, bring with, take with, ondan sonra dry, comb, bunlar da həmçinin yəni qayıdış əvəzliyi ilə istifadə olunmur. Qayıdış əvəzlikləri ismi əvəzlik hesab olunur, yəni ismi yerində işlənir. Oneself özü deməkdir və həmçinin də thyself olaraq da thyself qədim ingilis dilinə görə özü deməkdir. Məsəl üçün, believe in thyself, özünə inan. Oneself da həmçinin bu one yerində istənilən şəxs ola bilər. Yəni, myself, yourself və s. Oneself isə ümum mənada qayıdış əvəzliyi hesab olunur. I shall kill myself, he wrote it himself. O özü yazdı, mən özüm yazdım. Mən özüm öldürəcəyim bu şəkildə. Hərəkətin mübtəda üzərində icra olunduğunu göstərirsə, to shave, comb və dry və s. feillər vardır ki, işləmir qayıdış əvəzliyi ilə. Ancaq bunlar çətin bir vəziyyət olarsa, qayıdış əvəzliyi ilə işlənə bilir. Məsələn, deyək ki, although he was handicapped, he can shave himself, he can comb himself, he can dress himself, he can wash himself. Baxmayaraq ki, o əlildir, o darana bilir, o yuyuna bilir, o sonra geyinə bilir. Bu şəkildə çətin vəziyyət olarsa, biz onu istifadə edə bilirik. Özü özlüyündə sözləri qayıdış əvəzliyi ilə tərcümə edilir. The film itself was not very good. Filmin özü yaxşı deyildi. But I liked the music. Ancaq mən onun musiqisini xoşladım. İndi burada bir dənə ifadə var ki, bring with və bunlar take with dedim ki, bunlar qayıdış əvəzliyi ilə işləmir və qayıdış əvəzliyinin yerində işlənir. Bring with özü ilə gətirmək, take with özü ilə götürmək mənasındadır. It might rain, I'll take an umbrella with me. Birdən yağış yağar, mən çətirimi özümlə götürüm mənasındadır. Bu sözün ilə qayıdış əvəzliyi işlədildikdə, by sözünü ilə qayıdış əvəzliyi işlədildikdə, tək başına mənası verir. Məsəl üçün, I like to live by myself. Mən tək yaşamağı xoşlayıram. Bu halda on my own ifadəsi ilə də işlədilə bilər. I like living on my own. Bir qisim feillər həmişə qayıdış əvəzliyi ilə işlədilir. Enjoy, cut, help, talk to, proud of. Bunlar hamısı qayıdış əvəzliyi ilə işlənirlər. Və gördüyünüz kimi onlara dair cümlələr var. We enjoyed ourselves at the concert. Biz konsert bizim xoşumuza gəldi. While making dinner, I cut myself. Nahar hazırlayanda əlimi kəstim. Help yourself. Help yourselves to cake, please. Buyurun, tort yeyin. Talk to oneself. Öz-özü ilə danışmaq deməkdir. Sakina always talk to herself. Sakina həmişə öz-özü ilə danışır. Be proud of oneself. Özü ilə fəxr etmək deməkdir. We are proud of ourselves. Biz özümüzlə fəxr edirik. Qayıdış əvəzliklərinin şəxs əvəzliyi ilə işlənməsi baxaq görək hansılardır. She wrote the letter herself və s. Bunlar hamısı bilirik ki, şəxs əvəzliyinə istinad edirlər. Bir dənə not only but also aydınlıq gətirək. Not only but also da qayıdış əvəzliyi not only-dən sonra verilir. But also-dan sonra isə yəlik əvəzliyi verilir. Məsələn, I read not only about the author himself, but also about his works. Mən müəllifin özü haqqında, sadəcə özü haqqında deyil, həmçinin
onun işləri haqqında oxudum. Tourists admire not only Azerbaijan itself, but also its traditions. Turistler Azərbaycan nəinki özü ilə, özünə, həmçinin onun ənənəsinə də yəni heyran qaldılar. Each of you gəlirsə müftədanın yerində, ona qayıdış əvəzliyi olaraq yourself qayıdır. Each of the boys gəlirsə, ona qayıdış əvəzliyi olaraq himself gəlir. Each of the children gəlirsə, yəni yenə himself, herself, themselves gələ bilər. Burada themselves qeyd olunmuşdur. Each of the girls gəlirsə, burada herself gəlir. Each of us gəlirsə, ourselves olmalıdır. Each of them gəlirsə, biz buna artıq himself, herself şəklində verə bilirik. Each of-la üzrlə hesab edin. Burada themselves istifadə olunmur, each of the children-la. Sadəcə himself, herself istifadə olunur. Qeyd edək ki, we-yə biz ourselves qaytarıqsa, hər hansı bir mübtəda və and I olarsa, ona da ourselves qaydırıq. Məsələn, he and I do it ourselves. Let's say ourselves qaydır, çünki bu let us deməkdir. Lakin let-dən sonra başqa bir tamamlıq gəlirsə, bu zaman biz onu ona uyğun veririk. Məsəl üçün, let him do his homework himself. Let them do their homework themselves şəklində ifadə olunur. Əmr cümləsində yourself, yourselves əvəzliklərindən istifadə olunur. Belə ki, əmr cümləsi ikinci şəxsin təkindədirsə, biz yourself, cəmindədirsə yourselves veririk. Lakin mübtədə ixtisar olunduğundan biz orada hər ikisini istifadə edə bilirik. Cümlənin sonunda yourself və yaxud yourselves işlədilməsi xitabdan asılıdır. Məsələn, xitab təkdirsə yourself, cəmdirsə yourselves istifadə olunur. Mary, do it yourself. Mary, bunu özün et. Children, do it yourselves. Uşaqlar, bunu özünüz edin. By oneself, bayaqlarım qeyd etdiyim kimi, təkcə, tək başına deməkdir. Bunun alternativi də on, someone's own şəklində ifadə olunur. Qayıdış əvəzlikləri həm də söz önləri ilə işlənir. He looked at himself in the mirror. They think of themselves. Bu şəkildə ifadə olunur yəni. Sözün dediyim kimi, qayıdış əvəzliyi ilə işlənməyən feilləri göstərəcəm demişdim. Onlar bunlardır. Yəni, bunları əzbər bilmək lazımdır sadəcə. Mürəkkəb tamamlıq tərkibindəki vasitəli tamamlığın qayıdış əvəzliyi aşağıdakı kimidir. I asked Tom to make himself at home when he comes to my granny's. Gördüyünüz kimi, burada Tom'a qayıtdı himself olaraq. İndi isə reciprocal pronouns, qarşılıq əvəzlikləri. Qarşılıq əvəzlikləri ingilis dilində each other və one another bir-birinə, bir-birini əvəzliklərdir. Each other adətən söhbət iki şəxsdən və ya iki əşyadan gedirsə istifadə edirik. Məsələn, the two brothers help each other in their lessons. İki qardaş bir-birinə dərslərində kömək edirlər. One another isə söhbət iki şəxsdən çox şəxs və yaxud əşya arasında gedərkən istifadə olunur. Məsələn, the students of our group help one another. Qrupumuzun tələbələri bir-birinə kömək edirlər. One another qarşılıq əvəzliyi each other əvəzliyinin yerində işlənə bilir. Ancaq each other one another-ni yerində işlənə bilmir. The two friends had an argument. They do not speak to one another və yaxud each other. Hər ikisi istifadə oluna bilər. Cümlədə say yoxdursa, they ilə də həm each other, həm də one another istifadə oluna bilər. Çünki they iki nəfərə də deyə bilirik. The students of our group always respect one another. The cat and the dog hate each other və yaxud one another istifadə edə bilərik. They always avoid one another. Baxın, görürsünüz, cat and dog-a istinad etdi. Dedik, each other-da həmçinin istifadə edə bilərik. İndi isə yəlik halda each istifadəsini göstərək bunların. Yəlik halda each other, one another apostrof s qəbul edir. Heç vaxt s apostrof qəbul edə bilməz. The teacher attend one another's lessons. The teachers attend one another's lessons. Yəni, müəllimlər bir-birinin dərslərində iştirak edirlər. Meet, kiss, marry feillərindən sonra qarşılıq əvəzliyi işlənmir. Çünki situasiyada məna tam şəkildə aydındır ki, bunlar bir-birlərinə mənasındadır. They met in 1992 and married in 1994.
Onlar 1992-ci ildə görüşdülər və 1994-cü ildə evləndilər, amma ilk azə burada istifadə etmirik. İndi isə keçək demonstrative pronouns, işarə vəzlikləri, işarə vəzliklərinin istifadə qaydasına diqqət yetirək. Müasir ingilis dilində işarə vəzlikləri aşağıdakılardır. This, bu, this, bunlar, that, o, those, onlar. This, these, yaxın əşyanı və şəxsi göstərir. That, those, uzaq əşyanı və yaxud şəxsi göstərir. Such, elə belə, the same, həmin eyni deməkdir. This, this, that, those işarə vəzlikləri cümlədə mübtəda, təyin, tamamlıq kimi işlənə bilirlər. Bu işarə vəzliklərindən sonra gələn isim cəmdədirsə, həmin o işarə vəzlikləri də cəmdə olur. Təkdədirsə, onlar da təkdə olur. Və həmçinin bunlar tək ismə, cəm ismə istinad edərək isimsiz də işlənə bilirlər anaforik referensdə. İşarə vəzlikləri which, hansı, what, hansı sualına cavab verir. İsimdən əvvəl işarə vəzliyi olduqda artikl işlənmir. This, that cümlədə mübtədə xəbər tamamlıq və təyin funksiyasında istifadə olunur. Mən bayaq üçünü qeyd etmişdim, ancaq burada artıq hamısını qeyd etmişəm. I think that appeals me. Burada subject olur və isimsiz istifadə olunur. The only honest people were those who said this is full brutality. Burada isə were those. The only honest people bərabər those deməkdir. Burada olur predicative. Yəni ismi xəbər. Tell me just how you did this. Mənə bunu necə etdiyini deyin. Bunu nəyi? Object tamamlıq. If that young fellow wanted a place, I'd give it to him. Əgər bu cavan oğlan yer istəyirsə, mən bunu ona verə bilərəm. Artıq burada that istifadə olundu. O, attribute, yəni işarə vəzliyi kimi, təyin edici kimi istifadə olundu. İşarə vəzliyi that, those, söz əvəzləyicisi kimi, word substitute kimi istifadə oluna bilər. He hung his daughter's portrait beside that of his wife. These poems are not so good as those written by you last year. Tək və yaxud cəm bir ismi təkrarlamamaq üçün that və those əvəzliklərindən istifadə edilir və onlardan sonra of və ya in sözünlərindən istifadə olunur. The population of Istanbul is much higher than that of Ankara. The extent to which greenhouse gas emissions can be reduced will determine our future, that of our children, and of generations to come. The people in my class are more hardworking than those in yours. There is sometimes a delay in diagnostic pancreatic cancer because pancreatic cancer symptoms are similar to those of many other illnesses. Cümlədə there, over there sözləri varsa, eləcə də keçmişdə göndərmə etmək üçün that, those əvəzliklərindən istifadə olunur. Əgər cümlədə over here varsa, bu zaman this, this istifadə olunur və indiyə göndərmə olaraq istifadə olunur. I see those men over there. Mən o kişiləri orada gördüm. That is our house over there. Bu, oradakı bizim evimizdir. These flowers over here smell sweet. Bu güllər, buradakı güllər şirin ilər. Sac elə belə ismi təyin edirsə, artiklı gözləmək lazımdır. I have never seen such a picture. Mən heç vaxt belə şəkil görməmişəm. Jack was such a clever boy. Jack elə ağıllı oğlan idi ki. Sac cümlədə mübtəda, xəbər, tamamlıq və təyin funksiyasında istifadə olunur. If such has the power, I am here. Gördüyünüz kimi burada özündən sonra xəbər gəldi və subject rolundadır, yəni mübtədə rolundadır. Her idolatry of this man was such. She herself almost feared it to be ill omened. Burada artıq was such predicative rolundadır. But such thoughts did not prevent him from following Professor
Cardwell Closely. Such such, gördüyünüz kimi özündən sonra isim gəldi, təyin edicidir və təyin funksiyasındadır. This set və it fərqinə gəlin baxaq. Cümlədə iki isimdən bəhs olunarsa, əsas isim it ilə, ikinci isim isə this set ilə ifadə olunur. Yəni, birinci ismə it, ikinci ismə isə this set deyirik. İstinad edir. We keep the ice cream machine in the spare room. It is mainly used by the children, incidentally. Söhbət burada it is ilə, it is deyiriksə də deməli, birinci isimdən söhbət gedir. We keep the ice cream machine in the spare room. This is, that is mainly used by the children, incidentally. İndi isə söhbət nədən gedir? This set deyiriksə, burada spare roomdan gedir, ikinci isimdən söhbət gedir. Və həmçinin ona ait bir dənə də başqa misal yazmışam, oxuyarsınız. Such, elə belə deməkdir. Such-dan sonra sayılan tək isim. Və sayılmayan isim istifadə olunur. Sac nida cümlələrində sacı bu təvəz eləyir. Sonu isə nida cümlələrində how əvəz eləyir. Məsəl üçün, she is such a beautiful girl deyiriksə də, what a beautiful girl she is deyirik. She is so beautiful deyiriksə də, how beautiful she is şəklində olur. Sacın istifadəsi əgər tək isim gəlirsə, artiklan, cəm isim gəlirsə və sayıla bilməyən isim gəlirsə, artiklasız istifadə olunur. Sacdan sonra təyin edici söz kimi lot of istifadə olunur və sacdan sonra heç vaxt many, much, few, a few, little, little kimi miqdar bildirən, kəmiyyət bildirən sözlər istifadə olunmur. Baxmayaraq ki, bir kitab var idi, orada görmüşdü, amma səhvdə istifadə olunmur. Soldan sonra isə many, much, little, few sonra isim işlənir. Və sonradan sonra a lot of, a few, a little işlənməz. Sac özündən sonra isim tələb edir, yalnız sifətlə işlənməz. Məsəl üçün, such a beautiful girl deyə bilər, amma such beautiful deyə bilmərik. Bunun əksinə, so isə isimlə işlənmir, yalnız sifətlə işlənir. Məsələn, deyirik ki, so beautiful, so quick, so fast, bu şəkildə. Ancaq, tək isim qədim ingilis dilində istifadə oluna bilirdi, yəni tək isimdən istifadə oluna bilir o. Necə? Məsəl üçün, so beautifully girl şəklində. Və biz bunu nə cəmlə verə bilərik, nə də sayıla bilməyən isimlə verə bilmərik, nə də z artikli ilə verə bilmərik. Such books, such an interesting book, such interesting books. Məsələn, such hard work deyirəmsə də, bu zaman so hard olaraq tərcümə olunur. Such a long way deyirəmsə də, bu zaman so long olur. The same, həmin eyni. It was the same man, o həmin adam idi. Some days later, we got the same answer. Bir neçə gün sonra biz eyni cavabı aldıq. The same quruluşları aşağıdakılardır. Those same. It is those same people who voted for the Democrats, who now complain about their policies. The very same, aynen, kopya. We stood in front of the very same house in which Shakespeare wrote his plays. The same as, oxşadırıq burada. He gets the same pay as me, but he gets his own office. Just the same, exactly the same. That's funny. Simon said exactly the same thing. Much the same. More recent surveys have shown much the same results. Bu qədər yəni same-in istifadəsi, gördüyünüz kimi neçə cür quruluşu var. Və same-dən sonra həm cəm isim işlənə bilər, həm də tək isim işlənə bilər. İndi zət sota haqqında bir neçə məlumat verək. Zətlə zols işarə vəzlikləri əvvəl danışılan və haqqında bəhs olunan ismi təkrar etməmək üçün həmin ismin əvəzinə işlənir demişdik bayaq. Və həmçinin on, in, of şəkil, bağışlayın, of, not, in söz önü ilə işlənə bilir. Sual cümlələrində qısa təsdiq və inkar cavablarda this set əvəzinə it, this those əvəzinə isə they işlənir. Məsələn, it is
Is this a book? Is that a book? Deyirik, yes it is. No, it isn't. Are these books? Are those books? Yes, they are. No, they aren't. Burada inkarda, yes, no question'da, inkarda construction'a verilir. Yani birleşik verilir. Bu ayrı çıxıb. Yani burada ayrı yazılıb. Ama it isn't olmalıdır. They aren't olmalıdır. Eğer no deyilsə. This, this əvəzlikləri həm yaxınlıqda olan əşyaları göstərmək üçün, həm də insanları təqdim etmək üçün istifadə olunur. This is my pen. This is Susan. These are our colleagues, Susan and Gülnar. This is Susan and this is Gülnar. Ancaq biz deyə bilmərik ki, these are Susan and Gülnar. Amma this is Susan deyə bilərik. Yəni, bu səhvdir ki, these are Susan and Gülnar. Bu deyilməlidir. These are our colleagues, Susan and Gülnar. This is Susan and this is Gülnar şəklində istifadə olunur. Yanımızda olmayan əşyaları göstərmək üçün isə that, those əvəzliyindən istifadə olunur. Əgər cümlədə here sözü varsa, indiki zamanda this istifadə olunur. There varsa, bu zaman that, those istifadə olunur. Əgər cümlədə indiki zamandırsa, this və yaxud this, keçmiş zamandırsa, that, those istifadə olunmalıdır. Lakin biz yer kimi bildiririksə də yəni, mücərrət mənada istifadə eləmiriksə, sadəcə işarə eləyiriksə, bu zaman this car was deyə maşın orada idi kimi tərcümə olunur. Yəni, burada da yenə də keçmişə göndərmədir. Yəni, heç bir fərqi yoxdur. Bu qədər əziz müəllimlər və tələbələr. Bundan sonraki videomuzda isə bir neçə əvəzlik izah olunacaq və təbii ki, tək izah olunacaq əvəzliklərimiz də var. Sağ olun.